Prezident İlham Əliyev özünün rəsmi Facebook səhifəsində 9 noyabr Azərbaycan Respublikasının Dövlət Bayrağı Günü münasibəti ilə video çarx paylaşıb. Video çarx bayrağımız mübarizə əzmimiz, zəfər sorağımız, istiqlaliyyə salnaməmizdir cümləsi ilə təqdim olunub. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Eşq olsun Azərbaycan bayrağına. Başnazir Əli Əsədov ali təhsilin bakalavriyan səviyyəsi üzrə ixtisasların təsnifatının təsdiq edilməsi və Nazirlər Kabinetinin 2009-cu il 12 yanvar tarixli 8 nömrəli qərarında dəyişikliklər edilməsi barədə 2012-ci il 24 dekabr tarixli 314 nömrəli qərarlarında dəyişikliklər edilməsi haqqında Nazirlər Kabinetinin 2019-cu il 11 fevral tarixli 45 nömrəli qərarında dəyişikliklər edib. Qərarla ali təhsilin bakalavriyat səviyyəsi üzrə ixtisasların təsnifatında geofizika mühəndisliyi İxtisasının adı dəyişdirilərək geologiya və geofizika mühəndisliyi adı ilə əvəzlənib. Qeydədəki Əli Əsədovun dəyişiklik etdiyi qərarı bu il fevralın 11-də həmin vaxt baş nazir olan Novruz Məmmədov təsdiqləmişdi. Müsavat partiyasında yeni təyinatlar olub. Bununla bağlı partiya başqanı Arif Hacılı sərəncam imzalayıb. Sərəncamlara əsasən Mübariz Bədirxanlı müsavatın işlər üzrə departamentinin rəhbəri, Qəzənfər Baxışov təsərrüfat şöbəsinin müdürü, Mustafa Hacılı mətbuat və informasiya departamentinin rəhbəri, Kərimxan Zeynalov isə maliyyə şöbəsinin müdiri təyin olunublar. Space TV-də yayımlanan Sadə Həqiqətlər verilişinin qonağı müasir müsavat partiyasının sədri Hafiz Hacıyev olub. Hafiz Hacıyev efirdə ayaqqabısını soyunaraq məmurlara nümunə göstərib. Hacıyev müxalifətlə iş birliyində olan məmurların adını çəkərək bildirib ki, Əli Kərimliyə pulu məhz onlar verir. Bundan başqa Hafiz Hacıyev nazir olan zaman AXC hakimiyyətində kimlərin rüşvət aldığını da deyib.